Lerikdə vətən müharibəsi şəhidi, xüsusi təyinatlı qüvvələrin baş leytinantı Əli Qismət Yaqublunun şəhid olmasının ildönümü mərasimi keçirilib. Mərasimdə Lerik rayon icra hakimiyyətinin rəsmiləri, şəhidin döyüş yoldaşları, şəhid ailələri, qazilər və ictimaiyyət nümayəndələri iştirak ediblər. Mərasim iştirakçıları şəhidin məzarını ziyarət edib, məzarın önünə tərgül çiçəklər düzüblər. Tədbirdə qeyd edilib ki, vətən müharibəsində xüsusi təyinatlı qüvvələrin zabiti kimi ön cəbhəyə gedən Əli Qismət, Brovdağ Yüksəkliyi, Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı rayonunun və Laçının bir neçə kəndinin işğaldan azad olunmasında xüsusi qəhrəmanlıq göstərib. O, noyabrın 5-də Daşaltı kəndində gedən döyüşlərdə düşmənin atdığı top mərmisinin qəlpəsindən aldığı xəsarətlərdən qəhrəmancasına şəhid olub. Əli Qismət Yaqublu Azərbaycan bayrağı ordeni və 7 medalla təltif edilib. Vətən sevgisi, doğma vətən olan məhəbbəti onu əvvəldən hərbiçi olmağa sövq elədi. Sonra da 15 ilə yaxın idi ki, hərbidə işləyirdi. Xüsusi təyinatlı zabit idi və düşmənə nifrəti vardı. Erməniləri anadan olduğu gündən demək olar ki, bizim tərbiyəmizlə bu torpaqdan qovmaq həvəsində, arzusunda idi. Nəhayət həmin gün yetişdi. O da müharibədə iştirak elədi.